Mən elə bir başqa bir aləmə düşürəm. Ümumiyyətlə muzey fanatikləri üçündür. Hər adam muzeyə çıxa bilməz. Hətta mən bir müddət olub xəstə olmuşam. O xəstəlikdən sonra mən muzeyə gəldim, mən muzeyin sütunlarını öpürdüm. O rənglərdən, o ə, parçalardan gələn qoxu üçün ə, darıxmışdım elə belə. Bu mənim dünyamdır. Bu gözəllik elə belə sanki bizlər üçün yaradılıb. Və mən onları sevə-sevə təqdim etmək istəyirəm birlik öz bilgilərimi, topladığım məlumatları həmişə çatdırmağa çalışmışam. İstər gəncliyimdə, istə indiki axır vaxtımda, yəni mən deyirəm o qədər artıq ekskursiyaçı təbiiki deyirəm, amma yazıları ilə, səyyar sərgilərlə, kütləvi tədbirlərlə biz o məlumatla 350, 500 adam qarşısında ekskursiya aparıram. Hər bir rəsm əsərində sizin həyatınızı çəkşələr. Ən birinci orada nəyi görərdiniz və nə alnardı? Bir insanın, yəni mənəvi dünyasını bir tablaya sənəştirmək olmaz. Mümkündür. Mümkündür. Çoxlu rəsmlər də mümkündür. Qətiyyə mümkündür. İnsan mürəkkəb bir varlıqdır. Hər anın özünün biz oğta var, biz əhval-ruhiyyəti var. Buğunu bir kətanı sığır. Biz bugünkü günümü bu yağışlı, kəskinli havada, bu gözəlliklər aləmdə deyirəm şəkli olub, şair rəssam olmama mümkün deyil. Bu gözəlliklər aləmində baxdım dağlara, dağların o yaşıl görkəminə, ürəyim qüvvar etdi, şuşa yadıma düşdü. Kövrəldim. Yəni bu bir başqa məqam idi. Auditoriyaya daxil oldum, bu dinləyicilərimin qarşısında başqa bir ovqatla başqadır mövzumuza ki, dünya muzeyləri haqqında məlumat verdik, eksponatlar haqqında, tarix haqqında məlumat verdik. Bir başqa bir ovqatdır. İndi yəzaldıq. Siz mənim ım, sanki ə, o suallarınızla ə, şəkillərə tanıtmaq istəyirsiniz. Bu da mənim üçün bir başqa bir ovqatdır. Və bunların hansını və bir neçə saatdan əzizə bunu bir tavlağa necə yerləşdirə bilərəm? İncə sənətlə tarix yazmaq olar. Elə tarix incə sənətlə yazılır. Tarix elə sənət əsərlərində əbədələşir. Əlbəttə ki, bu gün o eksponata baxıb istinad edib biz keçmişimizdən, tariximizdən danışırıq, qürurla, vüqarla bizamı gəncəvinin xam səsindən danışırıq, fizolinin Leyli məcrunundan danışırıq, dörd fəsil xalqçasından, bu bədii tikmələrdən, şəkirin tək əsərindən danışırıq. Əlbəttə ki, elər tariximizi yaşadan bir qızıl sandıqdır. Bu sandığın içindəkilərin dəyəri nə qədərdir sizcə? Ölçüyə gəlməzdir. İstəyər əl boyda tikmə olsun. İstəyər böyük bir qala qəsrləsi. Ona baxdıqda bu, bu da bir daşıdır, əvəz olunmazdır. Bax bu dəyəqə Bak bu anamızda tutaq ki Azərbaycanımızdan vaxtilə təşinib aparılan o sənəd əsərləri ki var, nümunələri ki var, o xalq yaradılğan emanədir. Onların qiyməti varmı? Bəlkə də dünyanı verərdi təki biri qaytsın. Onlar əvəzsizdir. Bəs hal insanlara münasibətiniz necədir? Əgər özüm eləyəmsə, deməli onlara qarşıdır. Mədahamiyyətəsindən həqiqətse. Mən, mən insanlara başa düşməyə çalışıram, anlamağa çalışıram, onların dilində danışmağa çalışıram. Həkimlə ə, onun da özünün maraq dünyası var. Mə'lemində, mühəndisində, adiça satıcıında. Hər bir insan özvärinin bir fəsrtdir. Bax mən muzeyə kişiyəm bir. Yalnız Biz işini dil, ədəbiyyatı, tarixə, səs şəklini, din tarixini, dinlər tarixini eyni zamanda psixologiyanı bilmək üçün biz auditoriyadan istəyirik. Psixologiyanı azca, azca az da belə xəbərdar olan insan da mütləq başqaları ilə dil tapmağı bacarmalıdır. Şübhəyə i̇şte gəldi, əgər direktor mənim yəmsə, məni böyük bir kollektivə bir rəhbərlik edir. Ya la porta te psixalogiya da tədəməri. Regiondan paytaxt necə görünür? Hələ o gözləm baxmamışam. Mən paytaxtdan hələ regiona baxıram. Mənim baxış nöqtəm paytaxtda regiona baxdır. Elmira xanım üçün ümumiyyətlə incisənət nədir? Bəlbənnəğməsidir. İncisənət ruhun nəğməsidir. Onu toxuyan cadın faxteleki oturub onu tikib, o qəlbinin dindirəm o duyğularını, yaşadığı həyatı, sevgisini orada hiss edir. O qəlbinin narməsidir. Klassik musiqiyə, klassik səhnə əsərinə münasibətiniz necədir? Ə, səhnə əsəri demişkən, deyim ki, mən teatr xırğınıyam. Teatr xəstəsiyəm belə deyək. Belə uşaqlıqda mənim atam həmişə məni tamaşalara, mütəmadi olaraq aparırdı. Xüsusilə opera xoşuma gəlirdi. Ki həm musiqi sevardi, həm geyimləri gözəldir. O aləmdə mən bir baş Ləili Məcnuna mən baxanda 7 yaşım vardı. Qızım da 7 yaşı tamam oldu, məni Ləili Məcnuna apardı. Biz hərcəbəbə Ləili Məcnunun otarasında tamaşa etməyik. Yəni səhnə əsəri təsviri sənətdən tamamilə fərqlənir. Çünki rəssam qapalı məkanda işləyir. Özü və kətan. Özü və yaxud amın o daş, yaxud heykəltəraş da daşın rəngini, o öz aləmindədir. Aktyor isə başqasının obrazını yaradır. O öz özünü ifadə etmir. Rəssam özünü ifadə edir. Şair özünü ifadə edir. Yazıcı da özünü ifadə edir. Hərçənd ki hadisələri göstərir. Amma aktyor bir başqasına yaşayır. Başqasının həyatını, başqasının taleyini, onun e, duyğularını ifadə edir. Buna görə də mən teatr sənətinə oca yücək qiymət verirəm. Nəyi klassika hesab edirsiniz? Bular müasiridir. Əgər burda e, yüksək materialda, ülüvi duyğulardan danışılırsa, bu artıq klassikadır. Bəxtiyar Vahabzadə mənim müəllimim olur. Klassik qorx düşüncələri Bir zamanlar mənim üçün vaxt çatışmır deyərdim. Vaxtı vaxtın özündən borc almaq istəyərdim. İstəyərdim bir anda bir saatlıq iş görüm. İndi isə bilmirəm vaxtı necə ödürüm. İndi başdan ayağa şikayətim, giləyim. Vaxtımın qatiliyəm. Vaxtı kəsib doğruyan o qayçı əqrəblərin ağzı yaman küt olmuş. Çağlıyan çeşmələrin qaynaqları tutulmuş. Məni sıxır. Elə bil bir qalıbdır bu dünya. Mənim üçün necə də boşalıbdır bu dünya. Hər şeyi məni tez yorur. Öz dünyamı dolduran boşluğun ağırlığı ürəyime doldurur yaman ağrılışmışam peyvətdim cırlaşmışam öz bədənim öz şanım dönüb mənə yük olmuş tökənmeyen həvəsim yaratmaq ehtirasım arzuma dönü yolmuş söz dolaşır dilimdə qələm əsir əlimdə xəttim tanılmaz olmuş vaxtın axarındakı köhnə nizam pozulmuş Mümkün.